Zirvə liseyində Vətənim Azərbaycan adlı şeir müsabiqəsi gerçəkləşib. Müsabiqədə Azərbaycan və Rus bölmələri üzrə ümumilikdə 33 ibtidai sinif şagirdi iştirak edib. Müsabiqə zamanı şagirdlər müxtəlif həcmdə şeirlər səsləndiriblər. Onların çıxışları münsiflər heyəti tərəfindən dinlənilib və qiymətləndirilib. Nəticədə ilk 3 yer üzrə qaliblər bəlli olub. İlk yerin sahibi 2B sinif şagirdi Ləman Nağıyev olub. İkinci yerə 4A sinif şagirdi Valid Əzimov və üçüncü yerə 2A sinif şagirdi Nəzirin Mirzəliyeva layiq görülüb. Qaliblərə diplom və hədiyyələri AF Media MMC-nin direktoru Rəşad Əliyev və liseyin direktoru Əmiraslan Nəbiyev təqdim edib. Zirvə liseyinin ibtidai sinif müəlliməsi Səidə Quliyeva AFTV-yə müsahibəsində bildirdi ki, bu cür şeir müsabiqələri mütəmadi olaraq keçiriləcək.